Tarix sübut edib ki, şəxsiyyətlərin gücü, ağlı, cəsarəti, siyasi iradəsi, müdrikliyi mənsub olduğu xalqın, onu yaratdığı dövlətin həyatında əvəz edilməz rola malikdir. Bu şəxsiyyətlər arasında Heydər Əliyevin də özünə məxsus yeri var. Bugün hər kəs onu andı. Vəfatının 15-ci il dönümünə bir gün qalsa da, bugündən başlayaraq Fəxri Xiyabanda onun xatirəsi yad edildi. Məzarı önünə əklil qoyuldu, gül dəstələri düzüldü. Heydər Əliyev və ananların arasında onun banisi olduğu Yeni Azərbaycan Partiyasının nümayəndələri də, dövlət qurumlarının rəhbərləri də var idi. Qarabağ uğrunda savaşmış döyüşçülər də, peşəsi həkim, müəllim olan hər kəs bugün burada, Fəxri Xiyabanda idi. Bu günlər Yeni Azərbaycan Partiyası yenə də ənənəsinə uyğun olaraq ümumili liderimiz Heydər Əliyevin həyatdan köçməsi gününü, anım gününü qeyd edir. Azərbaycan vətəndaşları Heydər Əliyevin anım gününü qeyd etməklə onun xatirəsinə olan böyük hörmətini ifadə edir. Onun Azərbaycan dövləti və millətimiz qarşısındakı xidmətlərini bu anım günü ilə əlaqədar qeyd edir və ona hörmət və etiramını bildirir. Və mən belə hesab edirəm ki, Azərbaycan xalqına qədər yaşayacaqsam, onun qəlbində Heydər Əliyevin xatirəsinə hörmət, ehtiram daim olacaqdır. Və güman edirəm ki, bunu vaxtında Heydər Əliyev özü də duyurdu, o deyir ki, nə qədər Azərbaycan var, mən də olacağam. Yəqin ki, bu sözlərdə böyük bir həqiqət var və hər dəfə Heydər Əliyevin dekabr ayının 11-də, 12-sində Azərbaycan xalqı tərəfindən belə anılması bu sözlərdəki müdrikcəsinə həqiqəti bir daha ifadə edir. Başnazirin müavini Hacıbala Abutalıbov isə Heydər Əliyevi belə andı. Bu dünya qəmli, kədərli dünya. Bu dünya sevişdən süzülən kədər. Kimi Heydər kimin yaşayıb gedər, kimi mənim kimin çəkər bu dərd.